Narkotik vasitələrin alıq-satqısı ilə məşğul olan şəxslər saxlanılıb. Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alıq-satqı ilə məşğul olan şəxslərə qarşı növbəti uğurlu əməliyyat tədbiri həyata keçirilib. Bərdə rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini Orxan Hüseynov saxlanılıb. Onun yaşadığı ünvana baxış keçirilən zaman selofon qablaşdırılmalarda 10 qramdan artıq narkotik vasitə olan heroin və eləcə də metamfetamin aşkar edilərə götürülüb. Orxan Hüseynovun ətrafında aparılan araşdırmalarla narkotik vasitəni Bərdə şəhərində yaşayan adaşı Orxan Məmmədovdan aldığı müəyyən edilib. Ondan 1 ədəd bıçaq və 5 qrama yaxın metamfetamin götürülüb. Bundan başqa keçirilmiş digər əməliyyat tədbirlərinin nəticəsində narkotik vasitələrin alıq-satqısında şübhəli bilinən daha 2 nəfər saxlanılıb. Belə ki, daxil olmuş məlumat əsasında Bərdə rayon sakini Elçin Əliyev saxlanılıb. Onun yaşadığı ünvana baxış zamanı 14 qrama yaxın heroin aşkar edilərək götürülüb. Davam etdirilən tədbirlərlə onun narkotiki Coranboy rayonunda yaşayan, əvvəllər məhkumluğu olan Yasim İsmayılovdan aldığı müəyyən edilib və Yasim İsmayılov polis şöbəsinə gətirilib. Həkim müayinəsi onun daxili orqanlarına baxış keçirilib və mədəsində satış məqsədi ilə saxladığı sellofon torbaya bükülmüş 10 qrama yaxın narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalara davam etdirilir. Elvin Qudrətov, Loğman İsmayılov, Dünya TV.